Şamaxı rayonunun Göylər kəndində yerləşən bir sayılı tam orta məktəb 1975-ci ildə inşa olunduğundan ötən müddət ərzində yararsız hala düşmüşdü və bugün bilik günündə yenidən qurularaq şagird və müəllimlərin istifadəsinə verildi. Şamaxı rayonunun Göylər kəndində inşa olunan bir nömrəli orta məktəb Heydər Əliyev fondunun yeniləşən Azərbaycana yeni məktəb layihəsi çərçivəsində bərpa tikinti işləri aparılan sayca 500-cü məktəbidir. Tikinti işlərinə bu ilin yanvar ayında başlanılıb. Təmir bərpa işləri sürətlə aparılıb ki, təhsil müəssisəsi yeni tədris ilinə çatsın. Müasir standartlar əsasında yenidən qurulan təhsil müəssisəsi bugün kənd sakinlərinin istifadəsinə verildi. Heydər Əliyev fondunun icraçı direktoru Anar Ələkbərov yeni fəaliyyətə verilən məktəbdə olub. İlk bilik günündə açılışı olan məktəbin şagirdlərindən daha çox valideynlər həyəcanlıydı. 40 ildən artıq yaşı olan məktəbin qəzalı olması övladlarının təhlükəsizliyi baxımından onları çox narahat edib. Çünki Şamaxı rayonu və kəndləri seismik zonada yerləşir. Ən xırda yeraltı təkan burada kifayət qədər güclü hiss olunur ki, nəticədə köhnə binalar qəzalı vəziyyətə düşür. Neçənci sinif? Birinci sinif. Birinci. Başqa var? Yox, elə bir dənədir. Məktəbdən tanış oldunuz? Hələ yox, indi olacaq. Kənarda necə gözəl? Kənardan gözəl, gözəl. Əvvəl içəri girəndə indi belə baxdım, dedim, burada oxumamaq günahdır. Burada ki, bu cür şərait, bu cür gözəl düzəldiblər, burada oxumamaq qeyri-mümkün. Əvvəlki məktəb necə idi, indi necə idi, tanış olmuşsa? Yox, hələ tam tanış olmamışam, amma mən də bu məktəb daha yaxşıdır. O birisi soyuq idi. Kənardan necə görünür? Əla. Təzə məktəb xoşuna gəlir. Bəli, biz təşəkkür edirik ki, bizim prezidentimiz bizə belə gözəl məktəbdir ki. Artıq bir saylı məktəbdə soyuq qış aylarında da rahatlıqla dərs keçməyi mümkün olacaq. Bütöv bina istilik sistemi ilə təmin edilib. Bura biologiya laboratoriyasıdır. Laboratoriya dərs vəsaitləri ilə yanaşı təcrübə keçmək üçün xüsusi mikroskoplarla da təmin edilib. Bura isə əmək dərslərinin keçirilməsi üçün nəzərdə tutulan sinif otağıdır. Sinif hər bir vəsaitlə təmin edilib. Ümumiyyətlə Göylər kənd məktəbində tədrisin yüksək səviyyədə aparılması üçün Heydər Əliyev fondu tərəfindən hər bir şərait yaradılıb. Yenidən qurulan Göylər kənd bir sayılı tam orta məktəbdə Heydər Əliyev fondunun təhsil sahəsindəki uğurlu layihələrindən biridir. Qeyd edelim ki, bu məktəb 624 şagird üçün nəzərdə tutulub, 3 mərtəbə və 4 korpusdan ibarətdir. Məktəb binasında müasir sinif otaqları ilə yanaşı, kitabxana, akt zalı, idman zalları da yenidən qurulub. Tədris şəraiti çox ağır idi, şagirdlər əziyyət çəkirdə. Ancaq buna baxmayaraq məktəbin şagirdləri rayonun ən yaxşı məktəbləri sırasında yəni uğurları olur da. Heydər Əliyevin köməyi ilə yanvar ayında məktəb binası tamamilə söküldü, köhnə məktəb. Yeni məktəb binasının tikintisinə başlandı. Gözəl belə bir işıqlı, bu cür şəhərlər, hər bir effektli şəraiti olan biz üçün məktəb tikdirdiyinə görə Prezidentimiz İlham Əliyevə, Mehriban xanım Əliyevəyə böyük minnətdarlığımız var ki, bizim uşaqlarımız üçün, gələcəyimiz olan bu cür gözəl uşaqlar üçün gözəl şərait yaradıb. Neçə indir bu məktəbdə fəaliyyət edirsiniz? 30 ildə işləyirəm. Siz bu məktəbin hər halını görmüşsünüz. Əvvəl necə idi bu məktəb? Niyə yenidən qurmaya ehtiyac yarandı? Hansı problemlərlə üzləşir? Köhnəlik idi də xanım. Elə bir ki, istilik sistemimiz yox idi. Var idi, amma köhnə də qalmışdı da. Evdə odunla çalışırdıq. Odunla istilik eləyirdik, amma belə şəraitlə, atafleninə hara, odunlara. O görə də köhnə şərait təmin eləmədiyinə görə bu cür qəşək şərait yaradıb hökumətimiz, dövlətimiz. Azərbaycanda təhsilin keyfiyyətinin daha da artırılması dövlətin qarşısında duran prioritet məsələlərdən biridir. Paytaxt və regionlarda təhsil sisteminin müasir tələblərə cavab verməsi, məktəblərin maddi-texniki bazasının möhkəmləndirilməsi, təhsil keyfiyyətinin artırılması istiqamətində görülən işlərə Heydər Əliyev fondu tərəfindən əhəmiyyətli dəstək göstərilir.